uzaqda yaşayan bizim yenə də ekstrasens xanımımız Zümrüd xanım. Zümrüd xanım olar sizə Zuma deyim. O yenə də bir açıqlama etdi. Deyir ki, yəni fərqli açıqlamalar edəcək bundan sonra. Çünki məni izləyir, görür ki, mən bəzi ekstrasenslərdən bəzi xəbərləri götürürəm. Onlar mənə o xəbərləri ötürür, mən ictimailəşdirirəm. Zümrüd xanım bir dənə də açıqlama verdi. Dedi, şou biznesdə 3 nəfərin dünyasının dəyişməsi gözlənilir. Deyir, onun ikisi heç ad almayıb da, fəxri adları yoxdur. Amma gözəl ifaçılardır. Deyir, ola bilsin ikisi kişi olsun, biri qadın olsun. Yəni, bu açıqlamanı da mənə verdi. Təbii ki, istəməzdi ki, kimlərsə dünyasını dəyişsin. Amma dedi ki, bu gözlənilir ki, bizim elə şou biznesimizə deyim də, itki yüz verəcək, 3 nəfər insan dünyasını dəyişəcək. Onlardan birinin deyir adı var, fəxri adı var, digərlərinin yoxudur. İstəməzdik bu xəbəri, amma deyir, yazanı biz poza bilmərik.